5 iyul Tbilisidə yeni yetmələr arası Avropa birinciliyi start götürdü. 54 kilo çəki dərəcəsində Azərbaycanlı boksçu Məhəmməd Əli Qasımzadə Ukraynalı Arseniy Xiyenko ilə qarşılaşdı. Hər iki boksçu soloxa idi. Məhəmməd Əli ilk raunddan agressor rolunu götürüb rəqibin üzərinə atıldı. Ukraynalı bizim boksçudan heylə hündür idi və bu səbəbdən əks hücumda işləməyi seçdi. Yüksək dözümlükdən əlavə Qasımzadə hissiyyat və qeyri-standart stil nümayiş etdirdi. Yaxın distansiyaya kombinasiyalarla girib uzaqlaşaraq rəqibinə əks hücumunun qarşısını kəsir və ondan əlavə öz hücumlarının əksəriyyətini bədəndən başlayıb başa keçirərək ağlı boks göstərir. Nəticədə Məhəmməd Əli Qasımzadə hakimlərin yekdilli qərarı ilə qələbə qazanır.